Xəbər verdiyimiz kimi Nicat Alıxanlı Bilgə çimərliyində boğularaq dünyasına dəyişib. Mərhum Aytac adlı bloger xanımla bu ilin oktyabr ayında toy planlayırdılar. Sosial şəbəkələrdə onun dostuna göndərdiyi səs yazısı yayılıb. Sözü gedən mesaj insanları duyğulandırıb. Qardaş işlə, sələn də məndən salam deyib. Qardaş, biz həmişə varıq, həmişə varım. Bozsa ki, sakit yandıq ki, problem yaşamayın. Xatırladaq ki, o dostu ilə dənizdə bataraq dünyasını dəyişib.